Salam dostlar, kanalıma hoş geldiniz. Bildiğiniz gibi bizim iki tane tutuşumuz var. Bu maviş, bu da sunu. Maviş çok kaşını. Ona ne kadar sprey vursak da təsiri olmur. Bugün ama çok maraqlı bir sunu tapmışıq. Onu bugün külləyəcəyik. Əlcəklərimizi geyinirik. Dostlar, yaxşı belə edirik. Dünən kebab qalamışdıq. İndi onun külündə malış qatma. Səsəri. Uyda, hovunuş. Qaçdı. Karı koca.